Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Aprelin 3-də Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken Prezident İlham Əliyevə zəng edib. Prezident İlham Əliyev aprelin 3-də Rusiya Federasiyasının Sankt-Peterburq şəhərinin qubernatoru Aleksandr Beqlov qəbul edib. Kongo Prezidenti Denis Sassou Nguesso aprelin 3-də ölkəmizə rəsmi səfərə gəlib. Heydər Əliyev beynəlxalq aeroportunda aylı qonağın şərəfinə fəxri qarol dəstəsi düzülüb. Kongo Prezidentini Başnazirin birinci müavini Yaqub Eyyubov və digər rəsmi şəxslər qarşılayıblar. Kongo Prezidenti Denis Sassou Nguesso, fəxri xiyabanda xalqımızın ümummilli lideri, müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad edib, məzara önünə əklər qoyub. Görkəmli oftalmoloq, alim, akademik Zərifə xanım Əliyevanı da xatirəsi anılıb. Şəhidlər xiyabanına gələn ali qonaq, Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının xatirəsini də ehtiramla yad edib, əbədi məşəl abidəsinin önünə əklər qoyub. COP29 kimi əlamətdar tədbirin Azərbaycanda keçirilməsi özlüyündə qlobal əhəmiyyət kəsb edən faktdır. Rusiyanın tanınmış ictimai xadimi, TASS İnformasiya Agentliyinin baş direktorunun birinci müavini Mikhail Qusman Azərbaycan televiziyasına müsahibəsində belə deyib. Qusman ölkəmizin bu vacib konfransa layiqincə ev sahibliyi edəcəyinə, ümumilikdə qlobal təşəbbüsə töhfə verəcəyinə əminliyini ifadə edib. Türkiyədə baş verən yanğınların arda rast kəsilmir. Bu dəfə Ankarada təkər tullantıları toplanan ərazidə güclü yanğın baş verib. Ətrafa qatı duman yayılıb. Yanğının söndürülməsi istiqamətində iş aparılır. Əraziyə yanğın söndürənlərlə bərabər tibbi briqadalar və polis əməkdaşları cəlb olunub. Yanğın nəticəsində 2 avtomobil külə dönüb. Qeyd edək ki, 2 gün əvvəl İstanbulda gecə klubunda baş vermiş yanğında 29 nəfər ölüb. Hindistanın cənubundakı Telangana əyalətindəki kimya zavodunda güclü reaktor partlayışı baş verib. Hadisə nəticəsində azı 5 nəfər həlak olub, daha 8-10 nəfər dağıntılar altında qalıb. Bildirilib ki, partlayış zamanı binada 50-yə yaxın insan olub. Stansiyada daha bir reaktorun partlaya biləcəyi ilə bağlı qorxular var. Yaxınlıqdakı ərazilərdən insanların təxliyəsinə başlanılıb. Ukrayna və Finlandiya prezidentləri Volodymyr Zelenski və Aleksandr Stub iki ölkə arasında təhlükəsizlik sahəsində əməkdaşlıq, həmçinin uzunmüddətli dəstək haqqında saziş imzalayıblar. Zelenski təhlükəsizlik zəmanəti sazişinin Rusiyaya qarşı mübarizədə Finlandiyanın Ukraynanı bundan sonra da dəstəkləməyə hazır olduğunu təsdiqləyən güclü sənəd olduğunu vurğulayıb. Ukrayna prezidenti isə öz növbəsində vurğulayıb ki, Finlandiya Ukraynaya enerji sektorunun bərpasına, ekoloji ziyanın qiymətləndirilməsinə, sərhədin və kritik infrastrukturun müdafiəsinin gücləndirilməsinə, eyni zamanda Ukrayna hərbiçilərinin müalicəsinə kömək edəcək. NATO ölkələrinin xarici işlər nazirləri Alyansın 75-ci il dönümünü qeyd etmək, Ukraynaya uzunmüddətli dəstəyi müzakirə etmək üçün bir araya gəliblər. NATO-nun baş katibi Jens Stoltenberg 5 illik fondla Ukraynaya 100 milyard avro hərbi dəstək təklif edib. Söz gedən təklif müttəfiq ölkələr tərəfindən müxtəlif reaksiyalara səbəb olub. Qeyd olunur ki, bu, Rusiya ilə mübarizədə Qərb Alyansına Ukraynaya silah, sursat və texnika tədarükünün koordinasiyasında birbaşa rol verəcək. Görüşlərin 2 gün davam edəcəyi bildirilib. İspaniya Fələstinin BMT-yə tam hüquqlu üzvlüyünü dəstəkləyəcək. Bu barədə İspaniya hökumətinin sədri Pedro Sanchez bildirib. İspaniya baş nazirinin sözlərinə görə qarşılıqlı tanınma həddən artıq uzun illərdə davam edən bu münaqişənin davamlı həllinə nail olmaq üçün açardır. Xatırladaq ki, aprelin 1-də Fələstinin BMT-dəki daimi müşahidəçisi Riyad Mənsur Reuters-ə verdiyi açıqlamada Fələstinin BMT Təhlükəsizlik Şurasının aprelin 18-də keçiriləcək iclasında təşkilata qəbulu ilə bağlı səs vermənin keçirilməsini istədiyini bildirmişdi. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Səhərdən başlayan güclü şimal-qərb küləyi axşama doğru mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-11 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Səhər saatlarında şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir.
Ayrı-ayrı yerlərdə qısa müddətli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru qərb rayonlarından başlayaraq yağıntılar kəsiləcək, gecə və səhər ara bir duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq.